Bizim bayrağımız bizim gurur mənbəyimizdir. Bizim bayrağımız bizim canımızdır, bizim yüreğimizdir. Bugün Azərbaycanın her bir yerinde Azərbaycan bayrağı dalgalanır. Bugün Azərbaycan xalqı qrup yaratmaqla məşğul, artıq gələcəyə baxır. Və bugün bütün Azərbaycan ərazisində abadlıq, quruculuq işləri gedir. Bu günümüzə Allah bir daha heç bir ailəyə şəhid xəbəri gətirməsin. Bundan sonra bütün Azərbaycan xalqına, o cümlədən ailələrimizin ən şərəflilərindən olan şəhid ailələrinə ancaq xeyir işlər qismət eləsin. Bu gözəl gənc ailəyə, bugün bizim şahidliğimizlə təməli qoyulan ailəyə də hamılıqla Allah'tan xoşbəxtlik arzuluyuruq. Yar yanlardan olasınız, qoşa qarıyasınız, oğullu uşaqlı olasınız. Azərbaycan xalqından layiq, nümunəvi ailələrdən biri olasınız. Azərbaycan dövləti deyil, ailələrdən ibarətdir. Bütün ailələr möhkəm olmalıdır. Əskərlərin yetişdirməlidir, gələcəyin anaların yetişdirməlidir. Mən burada qəhrəman şəhidlərimizin valideynlərini gördüm. Çox şad oldum hər birinizi görməyimlə. Həmişə toylarda görüşək inşallah. Hamınızı salamlayıram, hamınıza böyük sevgim, hörmətim var, bilirsiniz. Əli qorusun. Davat müəllim, ürəkdən təbrik edirəm. Gözləriniz aydın olsun. Allah xoşbəxt eləsin, çoxlu nəvələr arzuluyuram. Allah bütün subaylara toy qismət eləsin. Qəhrəmanımızın adını daşıyacaq nəvələrin dünyaya gəlsin tezliklə inşallah. Allah bərəkətli uzun ömür versin. Və bugün qoyulan bu təməl bərəkətli, uzun ömürlü olsun. Çox sağ ol. Sağ ol. Ben de bu təbriklərə qoşuram. Xoşbaxt olsun. Sahib olasan. Mən təbrik edirəm Davud qardaşım. Allah mübarək eləsin, Allah xoşbəxt eləsin. Qoşa qayıtsın. Allah onları xoşbaxt eləsin. Davud qardaş, Allah özü bu toyu mübarək eləsin inşallah. Allah bütün şəhidlərimizi rəhm eləsin. Amin. Rəht olsun qardaş. Allah mübarək eləsin Davud qardaş. Çox mübarək. Xoşbəxt olsunlar. Oğullu qızlı olsunlar. Sağ ol. Davud qardaşım, Allah mübarək eləsin. Allah xoşbəxt. Çox mübarək. Allah xoşbəxt eləsin. Çox mübarək qardaş. Allah xeyir versin.